Salam uşaqlar, hoş gördük. Növbəti dərsimizə başlayırıq. Bilirəm ki, hazırsınız və diqqətlə eşidəcəksiniz. Gəlin, mövzumuza nəzər salaq. Mövzumuza nəzər salanda, yaşamaq uğrunda mübarizə, təbii seçmə və orqanizmin mühit şəraitinə uyğunlaşması. Bu bizə nəyi xatırladır uşaqlar? Təbii ki, tez deyəcəksiniz ki, müəllimə, burada biz təkamül amillərini görürük. Və bu təkamül amillərinin ikisini bugün biz aydınlaşdıracağıq. İlk növbədə gəlin başlayaq yaşama qolunda mübarizədə. Bunun üçün uşaqlar, gəlin belə bir, misal üçün, məsələ verilib sizin kitabınızda, bu məsələyə nəzər salaq. Əgər bu məsələyə nəzər salsaq, nə görəcəksiniz uşaqlar? Ümid varam ki, özünüz eləyib, bunda təəccüblənəcəksiniz. Yəni, əgər burada göstərilən bir milçək, hər 20 gündən bir 120 yumurta qoyursa və bu qoyulan yumurtaların belə nəzərimizə çatdırırlar ki, hamısı yaşama qabiliyyətinə malik olsa, onun yarısı da çoxalma qabiliyyətinə malik dişilər olsa, onda 2 aydan sonra nə qədər milçəyə əmələ gələr? Siz görəcəksiniz ki, burada hədsiz böyük bir rəqəm alınacaq. Amma onda belə bir sual doğur. Bəs necə olur ki, milçəklər bu qədər sürətlə çoxaldığı halda onlar bizim gözümüzün qarşısında o qədər də çox olmur. Və onun üçün gəlin daha belə bir sxemi nəzərdən keçirdək. Deməli, burada biz belə bir sxemi nəzər salanda nə görürük? Burada müxtəlif orqanizmlər var. Əgər bu orqanizmlər çoxalsaydı və heç biri məhv olmasaydı, onda yer kürəsində nə baş verərdi? Bura nəzər salanda görürük ki, vəba bakteriyası 1,25 gündən sonra bütün yer kürəsini tuta bilərdi. Və yaxud da yatalaq bakteriyası 1,8 gündən sonra bütün yer kürəsini tuta bilərdi. Onda belə bir sual çıxır. Ən aşağı səviyyəli çoxalan, yəni sürəti az olan bilirsiniz ki, fillərdir. Hətta filləri belə götürəndə deyirlər ki, əgər fillər çoxalsaydılar, 4-5 ildən bir bala verirlər onlar deyək ki. Gəlib, 1000 ildən sonra onlar yer kürəsini örtə bilərdi. Onda sual doğur. Bəs niyə biz bunu müşahidə etmirik? Onda artıq bizim mövzumuzda olan yaşama qolunda mübarizəsi deyəndə bizə məlum olur ki, canlılar yaşama qolunda mübarizə aparır və onların doğulanlarının hamısı, yarananlarının hamısı sağ qalmır. Bir qismi məhv olur, bir qismi isə özü intensiv çoxala bilir, çoxalma qabiliyyətinə malik olur və nəslini davam etdirir. İndi bizə sual versələr ki, canlılar nə üçün yaşama qolunda mübarizə aparır? Onda mənə elə gəlir ki, siz cavab verəcəksiniz. Çünki canlılar intensiv çoxalırlar. Və uşaqlar, canlıların mübarizəsini artıq müəyyənləşdirəndə aydın olur ki, onlar qida uğrunda, sığınacaq uğrunda, dişilər uğrunda mübarizə aparırlar. Və bu mübarizə nəticəsində təbii ki, güclü olanlar salamat qalır. Və yaşama qolunda mübarizənin biz 3 formasını aydınlaşdıracaq uşaqlar. Onun birincisi növ daxili mübarizədir, ikincisi növlər arasında gedən mübarizədir, üçüncü isə ətraf aləmə qarşı, mühit amillərinə qarşı aparılan mübarizədir. Burada biz 2 şəkil görürük. Uşaqlar, burada gördüyümüz növ daxili mübarizəyə nümunədir. Şam meşəsidir. Şam meşəsində fikir verirsiniz ki, ağaclar hündürlü, alçaqlı görünür və burada Şamın işığa tələbkar olduğunu siz bilirsiniz. Deməli, bir müddətdən sonra hündür ağaclar onların altında, yəni kölgəsində qalanları sıradan çıxardacaq. Yaşama qurunda mübarizə getdi, güclü salamat qaldı. Yəni, ətraf mühitə uyğunlaşan salamat qaldı. Və yaxud da iki eyni heyvan. Eyni quşdur. Onlar qida uğrunda mübarizə aparırlar və yaxud da sığınacaq uğrunda mübarizə aparırlar və onun hansı güclüdürsə qalib gəlir, o birisi məhv olur. Deməli, bu, yaşama uğrunda mübarizənin növ daxili formasıdır. İkinci formamız bizim burada yırtıcı və şikar münasibəti görünür. Yəni, burada pələng hər hansı bir dırnaqlı heyvanı tutursa, bu
Heyvan olmasın, ceyran olsun, cüyür olsun vesaire. Deməli burada iki müxtəlif növün arasında mübarizə gedir. Təbii ki, güclü olan artıq qalib gələcək. Bu növlər arası mübarizədir. Və bir də bizə belə bir sual verə bilərlər ki, hansı növlərin arasında mübarizə daha güclü gedir? Onda cavab verəcəyik. Yaxın növlərin arasında. Və sual olunacaq, niyə yaxın növlərin arasında? Ona görə ki, onların eyni qidaya ehtiyacları var, eyni sığınacağa ehtiyacları var və onların düşmənləri eynidir. Buna görə də boz sıçovulla qara sıçovul arasında gedən mübarizə daha kəskindir. Yoxsa bu pələnglə, deyək ki, buynuzlu, cüt dırnaqlı heyvan, camış olsun, bizon olsun və yaxud da ceyran olsun, cüyür olsun, onların arasında gedən mübarizə daha kəskindir, deyəcəksiniz. Sıçovullar arasında gedən mübarizə daha kəskindir. Və bizim üçüncü növ mübarizəmizə nəzər salanda aydın olur ki, burada ətraf aləmə qarşı uyğunlaşmalar var. Ağ ayıya nəzər salaq, ağ ayının qalın xəzür tüyü var, onların qalın pi təbəqəsi var. Deməli, bunlar öz yaşadıqları mühitə uyğunlaşıblar. Bilirsiniz ki, onlar şimal bölgəsində, yəni şimal buzlu okeanı hövzəsində yaşayırlar. Deməli, onlar öz mühitlərinə qarşı uyğunlaşmalar qazanıblar. Bu, onların o cür buzlar arasında yaşamasını təmin edir. Və yaxud da səhra bitkilərinə nəzər salsaq, bilirsiniz ki, səhra bitkilərində kaktuslar var. Həmin kaktuslar, onlar öz yaşadıqları mühitə uyğunlaşırlar. Və bunlar quraqlıqda yaşamaq üçün mübarizə aparırlar. Bəzi səhra bitkilərinin kökləri hədsiz dərəcədə dərinə gedir. Misal üçün götürəndə, deyək ki, qumluq vələmri var. O, 15, 16, bəzən 20 metrə qədər yazılır ki, onlar torpağın dərinliyinə gedə bilir. Deməli, onlar oradan özlərinə lazım olan suyu götürə bilirlər. Elə səhra bitkiləri var ki, onlar çox sürətlə, əlverişli bir mühit olan kimi, deyək ki, bir həftə ərzində öz yaşamlarını başa vururlar. Yəni, tez inkişaf edib və məhv olurlar. Amma öz nəsillərini davam elətdirə bilirlər. Burada görünən kaktuslarda görürsünüz. Kaktuslara nəzər salanda siz görürsünüz ki, onların yarpaqları yoxdur. Çoxdan siz bilirdiniz ki, kaktusların yarpaqları tikana çevrilib. Və siz kaktusları sukulent bitki adlandırırdınız. Sukulent bitki də o deməkdir ki, onlar özlərində ehtiyat su topluyorlar. Kaktuslar gövdələrində, amma yadımıza salsaq, aloe idi, agava idi, onlar isə öz yarpaqlarında ehtiyat şəkildə su topluyorlar. Onların ağırcıqlarının hətta ya gövdə üzərində olsun, ya yarpaq üzərində olsun sayının az olduğunu, qalın örtük, yəni mum örtüyü ilə onların gövdə və yarpaqlarının üzərinin örtüldüyü, xüsusən yarpağın üzəri örtüldüyünü biz qeyd edirik ki, artıq onlar suyu az buxarlandırmaq üçün uyğunlaşmalar qazanıblar. Deməli, burada canlılar arasında gedən üç mübarizə növünə nəzər salanda, bizə sual verəndə, növ daxili mübarizə, növ arası mübarizə və əlverişsiz mühitə qarşı aparılan mübarizədə bunların canlılar üçün əhəmiyyəti nə olur və biz qeyd edirik ki, bunların canlılar üçün əhəmiyyəti ondan ibarətdir ki, canlılar öz nəsillərini qoruyub, saxlayır və davam elətdirə bilirlər. Hətta suallar meydana çıxanda ki, növ arası mübarizənin nəticəsi, ətraf mühitə qarşı aparılan mübarizə nəyə səbəb olur? Biz həmişə deyirik ki, onlar növ daxili mübarizəni kəskinləşdirir və güclü olanlar seçilib, saxlanılır. Və biz uşaqlar, əgər mübarizələrdən danışırıqsa ki, növlər arasında mübarizə gedir və biz mübarizənin nəticəsi nədir? Sualını artıq özümüzə veririk. Mübarizənin nəticəsi nə olur? Dedik, növlər qorunub, saxlanılır. Ancaq burada nə zaman növlər qorunub saxlanılır? Təbii seçmə nəticəsində. Deməli, canlılar təbii seçmə nəticəsində daha güclülər, daha uyğunlaşanlar seçilib, saxlanılır və həyat davam edir. Yəni, təkamül baş verir. Və bu zaman biz belə bir şəkillərə nəzər salanda nə görürük biz burada? Deməli, biz burada görürük ki, iki kəpənək görünür. Bu kəpənəklərin biri açıq rənglidir, biri isə tünt rənglidir. Və yaxud da burada iki dənə dəvədəlləkləri görünür. Ancaq bunların rəngi müxtəlifdir. Biri yaşıldır, digəri isə boza, sarıya çalan bir
rəngdədir. Bu nəyi ifadə edir? Bu toz ağacı qarışçısı kəpənəyidir. Bu kəpənəklər hansı şəhərlərdəki, xüsusən alimlərin apardığı təcrübələr nəticəsində İngiltərədə, sənaye şəhərində müəyyən olunub ki, kəpənəklər şəhər çirkləndiyinə görə, ətraf aləm orada olan ağaçlar və s. tüntləşdiyinə görə, bu kəpənəklərin açıq formaları quşlar tərəfindən daha tez tapılıb, məhv edilir, yeyilir. Ancaq tünt rənglilər salamat qalır. Deməli, burada nə getdi? Burada təbii seçmə getdi. Rənginə görə uyğun olan seçildi, uyğun olmayan isə məhv oldu. Baxın, uşaqlar, əgər bu heyvanlar çəməndə yaşasalar, bu rəngdə olanlar, sizə sual verilsə ki, bunların hansı öz düşmənləri tərəfindən daha tez görünər? Təbii ki, siz cavab verəcəksiniz ki, burada görünən yaşıl rəngli seçilməyəcək, ancaq bu açıq, yəni boza çalan rəng isə asanlıqla seçiləcək. Deməli, yenə də burada təbii seçmə gedir. Və bu təbii seçmə nəticəsində çəmən rəngində olan seçilir, saxlanılır, digəri isə məhv olur. Deməli, bizim yaşamaq uğrunda mübarizənin nəticəsi təbii seçmədir. Təbii seçmə isə uyğunlaşanları qoruyub, saxlayır və onlar öz nəsillərini davam elətdirirlər. Yəni, bu bir təkamülün istiqaməti kimi daima ömür boyu təkamüldə, yəni canlılar yaranandan indiyə qədər davam eləyən bir prosesdir. Və biz uyğunlaşmaların yenə də müxtəlif formalarını görürük. Yəni, uşaqlar, canlılar uyğunlaşır ki, yaşaya bilsinlər, qorunub saxlana bilsinlər. Və uyğunlaşanlar da təbii seçmədə salamat qaldı, gördük. Və burada biz parabizən görürük, burada arı görürük, burada isə bu, deməli, qarışçı kəpənəyi tırtılıdır. Nə müşahidə edirəm? Parlaq rəngi var, bunun parlaq rəngi var. Buna deyilir xəbərdarlıq edici rəng. Deməli, heyvanlar hansılar ki xəbərdarlıq edici rəngə malikdirlər, onların özlərini qoruma vasitəsi var. Yəni, arı sancır bilirsiniz, zəhərlidir. Bu isə çox pisi buraxır. Onu dimdikləyən quşlar bunlara yaxın gəlmirlər. Yəni, onlar artıq özlərini o iyi vasitəsilə qorurlar və bunlar özlərini xəbər verirlər. Bu mənəm, mənə yaxın gəlməyin. Bax, buna deyirik xəbərdarlıq edici rəng. Ancaq gəlin buna nəzər salaq. Mən bura baxanda deyirəm ki, heç burada tırtıl görünmür. Bu sanki ağacın yarpaqlarını tökmüş bir budağıdır. Amma yox, uşaqlar. Bu, öz formasına görə özünü ağac budağına xatırladır sanki o elə bil ki, oxşadıb. Və buna görə də o, hətta quş səsini eşidən kimi tərpənməz dayanır. Hərəkətdən qalır. Və quş gəlir onun yanından keçir, onu seçə bilmir və o özünü qoruyur. Gələcək siniflərimizdə biz bunların hətta formalarını müəyyənləşdirəcəyik ki, onlara biz xüsusi adlar da verəcəyik. Və burada, deməli, baxın bura, zəhərli və zəhərsiz ilan. Deməli, bunlar bir-birlərinə necə oxşuyurlar? Amma biri zəhərlidir, biri zəhərsizdir. Deməli, formasına görə, o baxırsınız naxışlarına görə, bu özü artıq zəhərsiz olmasına baxmayaraq, onu oxşadırlar zəhərli ilana və ona yaxın gəlmirlər. Bizim özümüz elə köramalları ilan bilib, ona yaxın getmirik. Və uşaqlar, bununla da biz yekunlaşdırırıq, amma yadımızdan heç vaxt çıxartmırıq. Biz hələlik koronavirusla mübarizə aparırıq. Gəlin, burada göstərilən, bizə verilən qaydaları yadımızdan çıxartmayaq. Sağ olun, növbəti dərsimizə qədər. Dəyərli şagirdlər, hər birinizi salamlayıram. Biz 9-cu sinif kimyadan bugün növbəti dərsimizə keçəcək. Bugünkü dərsimizin mövzusu sulfat turşusu olacaq. Sulfat turşusu iki əsaslı turşudur. Burada sulfat turşusunun qrafik formulu verilibdir. Gördüyümüz kimi, iki hidrogen oksigen vasitəsilə kükürdə birləşib və iki oksigen də kükürdə birbaşa gördüyümüz kimi iki qat rabitə ilə birləşibdir. Deməli,
İki əsaslı turşudur və çüçürt burada 6 valentli olur. Sulfat turşusunda gördüyümüz kimi bütün rabitələr polyar kovalent rabitədir. Sulfat turşusunu sənayedə əsasən kontakt üsulu ilə alırlar. Kontakt üsulu ilə sulfat turşusu necə alınır? Bu alınma prosesi bir neçə mərhələdən ibarətdir. Əvvəlcə təbiətdə tapılan, tərkibində kükürd olan xam malı yandırırlar. SO2 qazı əmələ gətirirlər. Ondan sonra alınan SO2 qazını SO3-ə çevirirlər. Növbəti mərhələdə SO3-ü H2, SO4-ə çevirirlər. Yəni, 3 mərhələ deyə bilərik buna. Birinci mərhələdə xam mal yanıb SO2 qazı əmələ gətirir. Xam mal kimi, gördüyümüz kimi piritdən, sink sulfiddən, kükürtdən, hidrogen sulfiddən istifadə eləmək olar. Deməli, tutaq ki, pirit götürülübdür. Pirit oksigendə yandıqda dəmir 3 oksid, bir də SO2 qazı əmələ gəlir. Alınan SO2 qazı vanadium 5 oksid katalizatoru iştirakında təxminən 700-800 dərəcə Selsidə oksigenlə qarşılıqlı təsirdə olub SO3 qazına çevrilir. Alınan SO2 qazı vanadium 5 oksid katalizatoru iştirakında oksigenlə qarşılıqlı təsirdə olub SO3 əmələ gətirir. Növbəti mərhələdə alınan SO3 su ilə qarşılıqlı təsirdə olub sulfat turşusu əmələ gətirir. Burada üçüncü mərhələdə əslində SO3-ün su ilə reaksiyasından deyil, alınan SO3-ü qatı sulfat turşusu ilə udurlar. Və reaksiya nəticəsində oleum əmələ gəlir. Bu, oleumdan, alınmış oleumdan istənilən qatılıqlı sulfat turşusu istehsal edirlər. Nəyə görə SO3-ün birbaşa su ilə reaksiyasından istifadə olunmur? Ona görə istifadə olunmur ki, burada çox yüksək temperatur əmələ gəlir. Bu yüksək temperaturda həm SO3 buxar halında olur, həm də su buxar şəklində olur və buradan sulfat turşusu dumanı əmələ gəlir. Sonra bu sulfat turşusu dumanını həm yığmaq çətindir, həm də ki, bu kontakt aparatını tez sıradan çıxarır, korroziyaya uğradır. Ona görə də burada sudan deyil, qatı sulfat turşusundan istifadə olunur. Sulfat turşusunun fiziki xassəsi. Sulfat turşusu rəngsiz, iyisiz, ağır, uçucu olmayan yağlı təhər mayedir. Sulfat turşusuna kuporos yağı da deyirlər. Higroskopikdir. Suda həll etdikdə güclü qızma baş verir. Ona görə də sulfat turşusu ilə suyu qarışdıranda diqqətli olmaq lazımdır. Burada şəkildə də görürsünüz. Əgər biz suyu sulfat turşusuna əlavə etdikdə, burada gördüyümüz kimi duman əmələ gəlir. Yəni, suyun sıxlığı sulfat turşusunun sıxlığından az olduğuna görə çox kəskin qızma nəticəsində bu duman ətrafa sıçrayır və nəticədə insana müəyyən zərər verə bilər. Ona görə də suyu sulfat turşusunun üzərinə deyil, əksinə sulfat turşusunu qarışdıra-qarışdıra suyun üzərinə tökürlər. Sulfat turşusu daha ağır olduğuna görə o sıçramanın və sərə filanın qarşısını da bu şəkildə almaq olur. Kimyəvi xassəsi. Sulfat turşusunun kimyəvi xassəsini biz iki yerə bölüb öyrənəcəyik. Bir duru sulfat turşusunun xassəsi, bir də qatı sulfat turşusunun xassəsi. Duru sulfat turşusu dissosiasiyaya uğrayır. Əvvəlcə hidrosulfat ionu, sonra da sulfat ionunu əmələ gətirir. Yəni, iki mərhələdə dissosiasiyaya uğrayır. Duru sulfat turşusu metalların gərginlik sırasında hidrogenə kimi yerləşən metallarla qarşılıqlı təsirdə olub, duz bir də hidrogen əmələ gətirir. Məsələn, burada dəmir sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda dəmir 2 sulfat, bir də hidrogen qazı əmələ gətirir. Sulfat turşusu bütün turşular kimi oksidlərlə, əsası və amfoter oksidlərlə qarşılıqlı təsirdə olar.
Burada alüminium oksidlə qarşılıqlı təsirdə olub, alüminium sulfat bir də su əmələ gətirib. Eyni zamanda əsaslarla da qarşılıqlı təsirdə olar. Natrium hidroksidlə qarşılıqlı təsirdə olduqda, burada natrium hidroksid 2 mol götürüldükdə normal duz, natrium sulfat, 1 mol götürüldükdə isə natrium hidrosulfat duzu əmələ gəlir. Həmçinin bir çox turşuları duzlarından sıxışdırıb çıxarır sulfat turşusu. Məsələn, kalium karbonatdan karbonat turşusunu sıxışdırıb çıxarır. Kalium karbonatın üzərinə sulfat turşusu gəldikdə, kalium sulfat, bir də karbonat turşusu əmələ gəlir. Karbonat turşusu da bilirik ki, davamsız olduğuna görə karbon qazı su şəklində göstərilir. Yəni, sulfat turşusu özündən sonra gələn o turşuların bir-birini sıxışdırıb çıxarma ardıcıllığı var idi. O ardıcıllıqda özündən sonra gələn turşuları duzlarından sıxışdırıb çıxarır. Amoniakla qarşılıqlı təsirdə ola bilər sulfat turşusu. Əgər 1 mol amoniakla qarşılıqlı təsirdə olduqda amonium hidrosulfat əmələ gəlirsə, 2 mol amoniakla qarşılıqlı təsirdə olduqda normal duz amonium sulfat əmələ gələcək. Sulfat turşusunun kimyəvi xassələrini davam edirik. Qatı sulfat turşusunun kimyəvi xassələrinə baxaq. Əvvəlcə qatı sulfat turşusunun metallarla reaksiyasına baxaq. Ümumiyyətlə, qatı sulfat turşusu duru sulfat turşusundan fərqli olaraq oksidləşdirici xassəyə malikdir. Əgər duru sulfat turşusu metallarla reaksiyaya girəndə oksidləşdirici rolunu hidrogen oynayırdısa, qatı sulfat turşusu metallarla reaksiyasında oksidləşdirici rolunu kükürt oynayır. Ona görə də qatı sulfat turşusunun metallarla reaksiyasında gördüyümüz kimi duru sulfat turşusundan fərqli olaraq hidrogen alınmayıb. Reaksiya fərqli istiqamətdə baş verir. Əgər aktiv metallar qatı sulfat turşusu ilə reaksiyaya girirsə, məsələn, litium, natrium, kalium, kalsium, barium kimi aktiv metallar qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olursa, duz, yəni konkret olaraq natrium qatı sulfat turşusu ilə reaksiyaya girdikdə natrium sulfat, hidrogen sulfid, bir də su əmələ gəlir. Demək, bu reaksiya nəticəsində hidrogen sulfid qazı əmələ gəlir. Əgər metal aktiv metal olarsa. Metalların gərginlik sırasında hidrogendən sonra yerləşən metallar, məsələn, mis, gümüş, civə kimi metallar qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda burdan gördüyümüz kimi SO2 qazı əmələ gəlir. Konkret olaraq misin qatı sulfat turşusu ilə reaksiyasından mis 2 sulfat, SO2 qazı, bir də su əmələ gəlir. Metalların gərginlik sırasında ortada yerləşən bəzi metallar var. Sinkdir, maqnizyumdur, alüminiumdur. Bu kimi metallar qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda oradan duz və su ilə yanaşı H2S qazı da, SO2 qazı da, kükürt də əmələ gələ bilər. Bu şəraitdən asılıdır. Metallardan dəmir, xrom, alüminium, nikel adi şəraitdə qatı sulfat turşusu ilə reaksiyaya daxil olunur. Reaksiya yalnız qızdırıldıqda baş verir. Konkret olaraq, məsələn, dəmir qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda, gördüyümüz kimi dəmir 3 sulfat, SO2 qazı, bir də su əmələ gəlir. Dəmir duru sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda, dəmirin oradan 2 valentli duzu əmələ gəlmişdir. Amma qatı sulfat turşusu ilə isə gördüyümüz kimi dəmirin 3 valentli duzu əmələ gəlibdir. Qurğuşun metalı qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda, burada gördüyümüz kimi turş duz, qurğuşun 2 hidrosulfat, SO2 bir də su əmələ gəlibdir. Metallardan qızıl platin heç bir şəraitdə qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olmur. Qatı sulfat turşusunun başqa hansı xassələri ola bilər? Qatı sulfat turşusu dedik ki, higroskopik olduğuna görə SO3 kimi bunun da dehidratlaşdırıcı xassəsi ola bilər. Məsələn, üzvü birləşmələrin tərkibindəki suyu özünə birləşdirir, higroskopik olduğuna görə üzvü birləşmələri kömürləşdirir. Məsələn, C6H12O6 formula malik olan maddə ilə qarşılıqlı təsirdə olduqda, burdan gördüyümüz kimi H2SO4 bunun tərkibində olan 12 mol suyu özünə birləşdirib və nəticədə üzvü birləşməni kömürləşdirib, yəni karbon əmələ gəlibdir. Qatı sulfat turşusu
SO3-ü özündə həll eləmə qabiliyyətinə malikdir. Qatı sulfat turşusu SO3-lə qarşılıqlı təsirdə olduqda, bayaqları dedim, o sulfat turşusunun alınmasının üçüncü mərhələsi var idi. Dedi ki, orada SO3-ü qatı sulfat turşusu ilə udurlar və reaksiya nəticəsində belə bir formula malik olan oleum əmələ gəlir ki, bu oleumla da istənilən qatılıqlı sulfat turşusu istehsal edirlər. Qatı sulfat turşusu duru sulfat turşusunun sıxışdırıb çıxara bilmədiyi turşuları duzlarından sıxışdırıb çıxarır. Məsələn, xlorid turşusudur, nitrat turşusu kimi turşuları duzlarından sıxışdırıb çıxarır. Məsələn, burada natrium xloridi bərk halda götürdükdə, qatı sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda, natrium sulfat və natrium xloriddən H-xlor qazını sıxışdırıb çıxarıb, reaksiya gördüyümüz şəkildə baş verir. Sulfat turşusunun tərkibində olan SO4-2 mənfi iyonunu baryum iyonu vasitəsilə təyin edirlər. Reaksiya nəticəsində baryum sulfat ağ rəngli söküntü əmələ gəlib. Burada da şəkildə də sxematik olaraq bunu görə bilərsiniz. Baryum xlorid duzu ilə, baryum xlorid duzunda gördüyümüz kimi baryum iyonu var. Natrium sulfat duzunun qarşılıqlı təsirindən, burada da gördüyümüz kimi sulfat iyonu var. Qarşılıqlı təsiri nəticəsində natrium xlorid və baryum sulfatın ağ rəngli söküntüsünün əmələ gəlməyi göstərilibdir. Sulfat turşusunun tətbiq sahəsi. Sulfat turşusu H-xlor, H3PO4, asetat turşusu kimi bir çox turşuların alınmasında istifadə olunur. Bundan başqa sulfat turşusundan mineral gübrələrin, boyaların, dərman maddələrinin istehsalında geniş şəkildə istifadə olunur. Partlayıcı maddələrin istehsalında sulfat turşusundan istifadə olunur. Akkumulyatorlarda elektrolit kimi sulfat turşusundan istifadə olunur. Neft məhsullarının təmizlənməsində sulfat turşusundan istifadə olunur. Qazların qurudulmasında, yəni higroskopik xassəyə malik olduğuna görə, qazların qurudulmasında sulfat turşusundan geniş şəkildə istifadə olunur. Əziz şagirdlər, dərsimiz bu qədər. Ümid edirəm ki, dərsi yaxşı-yaxşı öyrənəcəksiniz və mövzunun sonunda olan tapşırıqları həll edəcəksiniz. Sağ olun, sağlıqla qalın. Hello dear 9th graders, welcome to English lesson. In today's lesson we will do revision. We have to go to your textbooks and go to page 122 and do the revision tasks there together. First of all, in this lesson we are going to develop our speaking. There was a topic about TVs and we will talk about it again to develop our speaking skill more. And then we will review vocabulary. We are going to do some exercises together. Let's begin. First of all, there is a topic in your book about TVs. There are some prompts which are positive and negative ideas about TV. We will read them and discuss why they are positive and negative. Do we agree with them or not? So first of all, let's read the positive ones. First, TV enables children with limited real-world experience to learn about other people and cultures. So, is it a positive side or the negative? It's positive because it lets children to learn about other people and other cultures. Yes, our children live in Azerbaijan. Sometimes they don't have chance to go abroad to see other people, other cultures, but TV brings them to our home. By watching TV, our children can learn about different cultures. So this is a good side of TV. Secondly, TV allows people to watch shows, musicals, and sports events that they might not be able to afford to watch live. So let's open it, let's explain it. Sometimes there are concerts, there are some shows, there are some football matches, and we cannot afford to go to all of them, right? We cannot buy ticket to go to all the concerts, all the football matches. But what we can do, we can watch them on TV. So in this case, TV has a positive side.
It lets us to watch such kind of events on TV in our home. So this is also a positive side of TV. What other positive sides of TV do you know, dear students? Think about it, please. And now let's talk about some negative sides. Everything has good sides and bad sides, as well as TVs. One of the negative sides of TV is that there is so much violence on TV that it encourages people to become violent. Violent means cruelty, killing each other, shooting, bullying. So when people watch such kind of things for a long time, they also become violent. Especially some games on TV, some animations which tend to be violent, can make children to like it, to make it part of their life. So in this case, parents must be very careful with that. They must put some limits for their children's TV watching hours. Another negative side is that children develop a short attention span by watching too much TV. What is short attention span? It is an ability not to be able to focus on something for a long time. People with a short attention span may have trouble focusing on tasks for any length of time without being easily distracted. A short attention span can have several negative effects, including poor performance at work or school, inability to complete daily tasks, missing important details or information, communication difficulties in relationship. So these are very serious issues, and parents must be very careful about it. In order not to have their children to have short attention span, they must also put some limits on their children's watching hours on TV. And they must choose their TV channels also very carefully, because there are some inappropriate content for children on TVs. And now, let's do our next task, which is about vocabulary revision. Again, in your textbooks, we have this task. You can open your textbooks and we can do it together. We have to put these words into the gaps. So this is our first sentence, and we will identify which word comes here. The words are establish, issue, current, recognize, reliable, enhance, deliver, primarily local, spread, rapidly. We have talked about their definitions in our previous lessons, and I asked you to write notes in your copybooks. I hope that you have these notes in your copybooks. So you can revise them by just opening your notebooks. And now, first, newspapers can be used to skills in listening, speaking, reading, and writing. Which word should come here? The word enhance means improve, develop. So we are going to put it here, enhance. It means that newspapers can improve the skills such as listening, speaking, reading, and writing. Number two, let's think about it. My parents and I have opposite views on this issue. Okay, issue means topic, problem. If you know the meaning of the words, you will easily do the task. Number three, the purpose of the program is educational. So what can be used here? The word primarily, because primarily means mainly, mostly. So the purpose of the program is mainly about education. So we will put here primarily, which means mainly. Number four, the flames of fire soon to the other buildings. The flame can spread, can pass to the other buildings. So we will use spread here, spread. Question number five, my brother didn't me in my uniform. So you are in a uniform, your brother can see you and he didn't recognize you. Recognize means did not know you. Recognize. You should learn all these words, so that's why write them down in your copybooks, please. And when I say definitions, write them if you haven't written before. Number six.
We are looking for someone who is and hardworking. So we need here an adjective. A person who is hardworking and a person who is what? Reliable. Reliable means that someone who can be trusted. If somebody is a reliable person, you can believe in him, you can trust him. Let's write reliable. Seven, teachers need to a match between students' needs and teaching methods. Teachers need to establish. This is the answer. Establish means to start, to set. Next one, Kamran has moved very up. If somebody moves, they can move slowly or fast. Synonym of fast is rapidly in our list. Rapidly. So Kamran moved fast. Question number 9. We had a discussion over events last evening. Over what kind of events we can have discussions? Events can be past events or current events. Current means today's events. Let's write current. Number 10. I put an advert in the newspaper. What kind of newspaper? Local newspaper. Local newspaper means a newspaper which belongs to one place. And the last one, 11. Every month, we put the very best articles together with the latest fashion and beauty news. So what do? We deliver. Deliver the very best articles. If somebody delivers article, it means that they write article and make it public. Share it with everybody. Deliver it to other people. So this is the best word to use here. If you know the words, you will be able to speak well and to write well. So build up your vocabulary, learn lots of words in English, please. This is the end of our lesson for today. I want to give you one assignment. In your books on page 122, there is exercise 3, which needs to be completed by you. Please do this exercise and wait for me for the next lesson. Bye-bye for today. I'll see you next time. Salam değerli dostlar. Bugünkü dersimizin mevzusu Asya'nın daxili suları. Biz sizinle bu dərsdə hansı bilik və bacarıqları əldə etməliyik? Birincisi, Asya çaylarını müəyyən əlamətlərinə görə qruplaşdırmağı bacarmalıyıq. 2. Asya ölkələrinin hidroresurslarının iqtisadi əhəmiyyətini izah etməyi bacarmalıyıq. Üçüncüsü, Asya ölkələrinin iri çaylarını və göllərini kontur xəritədə qeyd etməyi bacarmalıyıq. Mövzumuza başlamadan əvvəl təqdim olunmuş cədvəli ölkələr üzrə içməli su ilə təminatına diqqət yetirək. Verilmiş cədvəldə Asiyanın ayrı-ayrı regionları və içməli su ilə təminatı qeyd olunmuşdur. Cədvəldən gördüyümüz kimi Asiya ölkələrində adam başına 100 min kub metrdən daha çox içməli su ilə təmin olunmuş regionu Rusiyanın Sibir hissəsidir. Daha sonra Malayziya, Kamboca, Myanmar, İndoneziya və Şərqi Avropa, Hindistan, Çin, Səudiyyə, Ərəbistanı, Əfqanistan içməli su ilə zəif təmin olunmuş ölkələr kimi qeyd olunmuşdur. Bunun səbəbi Cənubi Qərbi Asiya və Ərəbistanın kontinental iqlim şəraitində sət axımlarının zəif olması, yağıntıların az olması və burada da müvafiq olaraq çayların çox azlıq təşkil etməsidir. Verilmiş fiziki xəritədə Asiyanın, Avrasiya materikinin ayrı-ayrı regionlar üzrə çaylarını biz burada görə bilərik. Asiyanın daxili suları bütün 4 okeanın hövzəsinə aid olur və daxili axarsız hövzə də burada çox böyük yer tutur.
Şimal Buzlu Okeanın hövzəsinin çayları, bunlar əsasən yay aylarında, yazda daşırlar, səviyyələri bəzən 18 metrə qədər qalxır. Səbəb, qarların əriməsi. Xüsusilə bu çaylar təsərrüfatda az istifadə olunur, onların yuxarı axarları cənubda yerləşir, aşağı axarları isə soyuq ərazilərdədir. Yuxarı axarlarda buzdan azad olan hissə qarın əriməsi ilə daşqınlara səbəb olur, aşağı axarlar isə hələ də buz bağlayıb və buna görə də daşqınlarla müşahidə olunur. Şərq hissəsi Sakit Okean hövzəsinin çaylarıdır. Bu çaylar müvafiq olaraq musson rejimli çaylardır və yay aylarında daşırlar. Bunların qidalanmasını xüsusilə musson yağışlarını biz qeyd edə bilərik. Şərqi Asiyadakı çayların içərisində Amur, Huanxi, Yansı, Mekong və bu çayların əksəriyyəti musson rejimində yerləşdiyi üçün bunların səviyyəsində ən üst səviyyə yay aylarında müşahidə olunur, yay musonları zamanı. Bu çaylar bol suludur, lakin qış aylarında səviyyələr aşağı düşür. Bu çaylar çox tez-tez daşqınlara səbəb olur, fəlakətli hadisələrlə müşahidə olunur. Bu çaylar üzərində tikilmiş su anbarları suyunun qış aylarında istifadəsinə imkan yaradır. Yansı Huanxi çayı arasında gəmiçilik kanalı da çəkilmişdir. Cənubi Asiyanın çayları Hind Okeanı hövzəsinin çayları olub, burada Qang Brahmaputra və digər çaylarımız xüsusilə yay aylarında daşırlar, qış aylarında üzərində tikilmiş su anbarları vasitəsilə suvarmada istifadə olunur. Dəclə-Fərat çayları Türkiyədən başlayır və İran körfəzinə tökülür və bu çaylar xüsusilə qış aylarında səviyyə yüksək olur, çünki subtropikdə yerləşir onların mənsəbi. Daxili axarsız hövzənin çayları xüsusilə Xəzərə tökülən çaylar və eyni zamanda Aralın, Balxaşın və daha sonra Təkləməkanda və Yarkənd, Hilmənd digər çayları biz burada qeyd edə bilərik. Regionlar üzrə biz Şimal Buzlu Okeanının çaylarını, xüsusilə bunların hamısı Rusiya ərazisindən axan çaylardır. Ob, Yenisey, Yana, İndigirka, Kalıma, Angara xüsusiyyətləri yazın sonunda bol sulular, qarların əriməsi ilə, çayların qidalanmasında qar, yağış suları üstünlük təşkil edir. Yazda çaylar daşır, suyun səviyyəsi bəzən 18 metrə qədər qalxır. Çaylar böyük hidroenerji ehtiyatlarına malikdir. Xüsusilə bu çayların içərisində biz Yenisey çayının üzərində Sayana-Şuşensk su anbarı tikilmişdir və onun yaxınlığında alüminium, molibden, mis zavodları fəaliyyət göstərir. Ucuz elektrik enerjisi ilə işləyən zavodlar. Təqdim olunmuş buradakı bu sxemdə biz su anbarının yerləşməsini görürük və bəzən çaylar düzənlik çayları olduğu halda onların üzərində bənd tikirlər ki, süni şəkildə suyun səviyyəsini qaldırsınlar və bu səviyyənin qalxması ilə təzyiq turbinlərin hərəkət eləməsinə gətirib çıxarsın. Sakit Okeanın hövzəsinin çaylarında Amur, Huanxi, Yansı, Mekong bu çaylar da yay aylarında daşır. Bunlar daşanda ətraf ərazilərə, böyük fəlakətlərə səbəb olur. 1992-ci ildə Çində Yansızı çayının üzərində 3 dərə su elektrik stansiyasının tikintisinə başlanılır. Su elektrik stansiyasının tikinti zamanı bənd salınır. Bu bəndin hündürlüyü 185 metrə, uzunluğu 2 kilometrə çatmışdır. Bu bəndin tikintisi ilə Yansızı çayının suyunun tənzimlənməsi və su elektrik stansiyasının istismarı ilə elektrik enerjisi istehsalı və bununla yanaşı turistlərin axınına səbəb olması və qış aylarında bu ərazilərin suvarılması da nəzərdə tutulur. Çin iqtisadiyyatına bunun müsbət tərəfi olsa da, mənfi tərəfini iddia eləyənlər də var və son barının əleyhinə çıxış eləyənlər də var. Müsbət tərəflərinin içərisində biz onu qeyd edə bilərik ki, Yansızı çayında 255 dəfədən çox daşqın müşahidə olmuşdur. Misal üçün, 1998-ci ildə 4000-dən çox insanın ölümü ilə 14 milyon sakinin öz evlərindən
uzaqlaşması ilə, iqtisadiyyata 24 milyard ABŞ dolları məbləğində ziyan dəyməsi ilə müşahidə olunmuşdur. Bəndin tikintisindən sonra daşqınlar demək olar ki, tamamilə yoxa çıxmışdır. Üçdərə su elektrik stansiyasının müsbət cəhətləri hansılardır? Onu qeyd edək ki, Yansızı çayında 215 dəfədən çox daşqın baş vermişdir. Misal, 98-ci ildə baş vermiş daşqın nəticəsində 4000-dən çox insan öz həyatını itirmişdir. 14 milyondan çox sakin öz evlərindən məhrum qalmışdır. Ölkə iqtisadiyyatını 24 milyard ABŞ dollarından daha çox zərər dəymişdir. Bəndin tikintisindən sonra çayda daşqınlar demək olar sıfıra inmişdir. Su elektrik stansiyasının tikintisi ucuz elektrik enerjisinin istehsalına başlanmasına səbəb olmuşdur. Ucuz elektrik enerjisi ölkədə hər il 40 milyon ton kömürün yandırılmasının qarşısını alır. Yəni, əldə olunan enerji 40 milyon ton kömürün yandırılmasından əldə olunan enerjiyə bərabərdir. Təsəvvür edin, bununla da atmosferə buraxılan karbon qazının və tullantıların nə qədər qarşısını almaq imkanı vardır. Atmosferin təmizlənməsinə getirib çıxarır. Eyni zamanda su anbarı çaya axıdılan çirkab sularının da təmizlənərək axıdılması layihəsini nəzərdə tutur. Su anbarı bu ərazilərdə qış aylarında torpaqların suvarılmasına səbəb olacaqdır və su anbarının tikintisi bu əraziyə turist axınına səbəb olacaq. Lakin bununla yanaşı əleyhdarlar da mövcuddur. Onlar iddia edirlər ki, su anbarı tikilərkən 13 şəhər, 140 qəsəbə, 1300 kənd su altında qaldı. 1,3 milyon insan öz yaşayış yerini tərk etmək məcburiyyətində qaldılar. 1300 arxeoloji abidə su altında qalaraq tamamilə bir dəfəlik yer üzündən itirilmiş, silinmiş oldu. Ekoloji dəyişikliyə gətirib çıxardı. Belə ki, su anbarları tikilərkən bəzi balıq növləri öz nəsillərini davam etmək üçün çay boyunca yuxarı qalxmalı olurdular. Bəndin tikintisi ekoloji tarazlığın da pozulmasına gətirib çıxaracaq. Ərazidə mövcud olan bəzi zavodlar, bəzi mədənlər su altında qalır. Onların da nəzdində çox zəhərli maddələr var idi ki, suyun altına qalaraq suyun daha da çirklənməsinə və daha da böyük təhlükəyə səbəb olacağını iddia edirlər. Və bütün bunlarla yanaşı ölkənin hansı qərar qəbul etdiyi göz qabağındadır və bu su anbarı tikilmişdir. Dünyanın ən çirkli çayı Yava adasında paytaxtdan keçən Sitarum çayını qeyd edə bilərik. Ölkə üçün içməli su olan bu çay eyni zamanda həddən artıq çirklənmişdir. Gördüyünüz kimi Sitarum çayı. Hind okeanının çaylarını Qang, Brahmaputra, Hind, İravadi, Fərat və Dəclə. Bu çayların içərisində Dəclə və Fəratı nəzərə almasaq, qalan çaylar Musun rejimində Bunlar yayda səviyyələri qalxır. Yay aylarında bol sulu olurlar, ilin qış dövründə suvarmada istifadə edilirlər. Türkiyənin ərazisindən başlayan Fərat və Dəclə çayları üzərində su anbarları tikilmişdir. Gördüyünüz kimi Keban və Atatürk su anbarları regionun ən böyük su anbarlarıdır. Bu anbarların üzərində tikilmiş elektrik stansiyalarından elektrik enerjisi ilə yanaşı, eyni zamanda içməli su və ərazilərin suvarılması da nəzərdə tutulmuşdur. Buna görədir ki, Türkiyəni regionda su kranı adlandırırlar. Atlantik okeanın hövzəsinin çaylarında Türkiyə ərazisində olan çaylardan qızıl ırmağı biz misal göstərə bilərik. Bu ərazidə də çaylar ilin soyuq dövründə səviyyələri qalxır subtropik iqlimdə olduğu üçün suvarmada istifadə olunurlar. Daxili hövzənin çayları Amudərya, Sırdərya, Qaşqadərya, Tarim, Yarkənd, Hilmənd. Bu çaylar öz başlanğıcını uca dağlardan götürür. Buzlaqla qidalanır. Yay aylarında bunların səviyyəsi yüksək olur. Bu çaylar Aral, Balxaş və digər göllərə tökülür. Suvarmada istifadə olunan çaylardır.
gəmiçilik üçün yararsızdır. Asiyanın iri gölləri. Qazaxstan və Özbəkistan ərazisində Aral gölü, Rusiya ərazisində Baykal, Taymır, Qazaxstan ərazisində Balxaş, Qırğızstan ərazisində Issıqqul, Issıqqul turizmdə çox məşhurdur, İran ərazisində Urmiyə, Çin ərazisində Lobnor, Kukunur, Türkiyə ərazisində Van, Tuz, Manqolistan ərazisində Xubsu, Qul. Avropa və Asiyanın sərhədində olan Xəzər dənizini biz çox hissəsi Asiya sahillərində yerləşir. Asiyanın ən dərin çökəkliyi olan Kor çökəkliyinin sahillərində dünyanın ən duzlu gölü hesab olunan Ölü dənizi biz burada qeyd edə bilərik. İsrail, İordaniyanın sahillərində yerləşir. Təqdim olunmuş bu şəkildə Qırğızstanın incisi hesab olunan Issıqqul gölü verilmişdir. Yansızı çayı Asiyanın ən uzun çayıdır. Uzunluğu 5800 km. Onun hövzəsində Çin əhalisinin 1/4 hissəsi məskunlaşır. Və bu çay muson rejimli olduğu üçün yayda bol suludur, qış aylarında səviyyəsi azalır. Üzərində tikilən su anbarı bunun qarşısını almağa imkan verəcəkdir. Xuanxe çayı adı üzərində sarı su deməkdir. O, orta axarlarda Lios yaylasından keçdiyi üçün sarı rəngə çalır suyun rəngi və töküldüyü dənizdə sarı su adlandırılmasına səbəb olmuşdur. Başlanğıcını Tibetin şərqindən götürür, sarı dənizə tökülür və Xuanxe çayı çox lilli, çirkli çaydır. Yansı və Xuanxe çaylarını birləşdirən gəmiçilik kanalı çəkilmişdir. Yansı və Xuanxe çaylarının ortaq cəhətləri Şərqi Asiyanın ən uzun çaylarıdır. Mənbələrini Tibetdən götürür. Hər ikisi Sakit Okeanının hövzəsinin çaylarıdır. İki çayın hər ikisi də Çinin ərazisindən axır. Səviyyələr yayda bol sulu olur. Dərələri boyunca əhalinin sıx məskunlaşdığı müşahidə olunur və bu iki çayın ikisi də suvarmada geniş istifadə olunur. Bununla da, dəyərli dostlar, dərsimiz sona yetdi. Dərsimizin sonunda pandemik şəraitə uyğun olaraq sizdən şəxsi gigiyenanıza diqqət etməyiniz, maskadan düzgün istifadə etməyiniz, məktəbə gedərkən məsafə saxlamağınız, əllərinizi üzünüzə, gözünüzə vurmamağınız və daha diqqətli olmağınız sizdən xahiş olunur. Sağ olun, gələn dərsdə görüşənədək.